Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış Türkiye'li aktör Mühlis Asan vefat edib. Akşam az haber verir ki, bu barədə onun yakınları sosyal medyada yazıb. Ötən ay infarkt keçirən aktör 65 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Asan aktör Fərda Xudaverdiyev ilə birgə Aşka Gəldik adlı Türk filmində rol alıb. Allah rəhmət eləsin.